Deməli, bugünkü mövzu süni intellekt və əmək bazarı, süni intellektin iş bazarına və hal-hazırda təhsil sektoruna olan təsiri. Bəli, bəli. Ümumi 6 punktdan keçəcəyik, 6 vacib punktdan. Şablon tapşırıqlar, yəni təkrar növlü tapşırıqlar bütün texnoloji rollarda yoxa çıxmağa başlayır. Süni intellekt 2026-cı və 2030-cu iləcən nə gözlənilir? Dəyişən iş bazarı, tələb olunan bacarıqlar, kodlaşdırmaya ehtiyac qalacaqmı və yekun nəticə və vacib fikirlər. Deməli, Microsoftun, Amazonun və Facebookun apardığı araşdırmalara görə ən yaxşı proqnozlar nə edir? 2030-cu iləcən kodun süni intellekt tərəfindən generasiyası 50% olacaq. Hal-hazırda 30%-əcən bəzi şeylərdə nəticə göstərir, bəzi sektorlarda. Və insan tərəfindən yazılan kod bir tərəfdə 50% insanlara qalacaq. Hansı kodlar dəyişdiriləcək? Məsələn, proqramlaşdırma tapşırıqlarının 50%-nə qədər süni intellekt yerinə yetirə bilər. Bəs niyə? Şablon koddan tutmuş əsas testlərə qədər. Sual indi yaranır ki, niyə süni intellekt, 2 dənə sual var burada. Niyə süni intellekt 50% ən yaxşı proqnozlara görə kodu avtomatlaşdıra bilər yazmanı, qalan 50%-i avtomatlaşdıra bilmir? Çünki qalan 50% logik düzgünə qurulur. Okey, sağ olun. Buyur. Bəli. Bəs 50% avtomatlaşdıra bilən kod, o məntiqsiz kod sayılırmı? Yəni məntiqsiz deməyəm, indi belə bir şey var da, sintaksda məsəl üçün verəm, yeni test yazanda və ya test eləyəndə. Həmişə təkrarlanır, yəni o verəcəm dependencylər dəyişir. Ay sağ ol. Təkrarlana bilən növ artıq standartdan keçmiş. İstənilən developerin başına rast gəlib bu, proyekt quran, hansı ki, yeni layihəyə başlayanda bir 50%-əcən iş şablon olur. Framework'un quraşdırılmasından olsun, bəzi databaz əməliyyatlarından olsun, bəli, authentication olsun, nə bilim, structural quraşdırma olsun və s. DevOps-da da var, bu hər bir segmentdə var, frontenddə də, mobil app'də də, backenddə də, game developmentdə də. Amma qalan 50% yenə də insan eləyəcək, manual coding. Və süni intellektin də 50% elədiyini belə proqramistlər tərəfindən yazılan automated testlər yoxlayacaq. Nə dərəcədə yaxşı və effektiv generasiya olunmuş koddur və göz keçiriləcək. Yəni bu 50%-i, yəni sırf bu 50%-i, o demək deyil ki, insan əli burada olmayacaq. Yenə də insan nəzarəti lazımdır. Burasını insan yazır, burasına da nəzarət eləyir. Belə. Belə bir şey göstərərdim. Tutaq ki, süni intellekt olmamışdan qabaq, biz bəzi informasiyaları Google-dan alırdıq, tapırdıq problemləri, düzdürmü? Tutaq ki, informasiya bizə 5% ümumi layihəmizdə kömək eləyirdi. Süni intellektlə bu 50%-əcən qalxır. Qalxa bilər. Nəyə görə? Nə rolları var ki, 5% internetdə olan resurs bizə kömək eləyirsə və yaxın gələcəkdə 50%-əcən kömək eləyə bilər. Ay sağ ol. Ensiklopediya kimi istifadə edir. Tutaq ki, qaldırır 10%-əcən. Düzdürmü? Cəmləşdirilmiş, mərkəzləşdirilmiş bir dənə sistemdir ki, internetin bütün əsas datalarını özündə cəmləyir. Yaxşı, bəs buradan bura 15%-lərdir. Tutaq ki, buradan burada hələ qalıb 35%. 35%-əcən bunu qaldıran nədir? Əldə elədiyi datanı generasiya eləmək. Hə, generasiya eləmək. Yəni, bəli, o olmayan datanı simulyasiya eləyib üzə çıxartmaq, hansı ki, çox vaxtı bizə kömək olur. Olduğu kimi də istifadə oluna bilir, nadir hallarda olur, amma yenə də deyirəm, o qalan 50%-i deyirdim. İnsan nəzarəti və automated testlər yoxlayacaq ki, bu qalan 30%-i nə dərəcədə yaxşı generasiya edib. Yəni, istər-istəməz bu yenə də ehtimal üstündə durulan bir şeydir. AI sistemləri yazdığı kodu başa düşmür.
Dünya İqtisadi Forumunun proqnozuna görə deyirəm bunu. Texnologiya, robototexnika və rəqəmsal alətlər sahəsində sürətli irəliləyişlər olur. Bunları detallı müzakirə edəcəyik. Və Dünya İqtisadi Forumuna görə 2030-cu ilə qədər təxminən 170 milyon yeni texnoloji iş yeri yaranacaq. Yəni 2030-cu iləcən 170 milyon əlavə texnoloji iş yerləri yaranacaq. Sizcə niyə? Biz internetdə baxırıq, işlər məhv olur, amma reallıqda deyirlər ki, 170 milyon əlavə texnoloji rollar gələcək. Çünki tərəfdə bir proyekti əhatə etmək olmalı. Çünki belə bir şey var da, onun düzgün çıxmaq, yəni lap deyək ki, məsəl üçün deyək, bir nəfər tutdu, kod generasiya olacaq. Bu kodun nətər gələrək boyu çıxır, bir istifadə səhvəsindən istifadə olacaqsa, bu bir çox prosesdən keçməlidir. Ay sağ ol. Bunun hamısını robota əhatə etmək olmalı. Robot deyil, yəni üstün belə deyim, adi AI agentlər çıxıb, düzdürmü? Salam. Bəli, bəli. Salam gəlmək. Bəli, salam. AI agentlər çıxıb, AI generativ xüsusiyyəti var. Təkcə kod generasiya eləmir, şəkil də generasiya eləyir, chatbotları var və digər yerlərdə də tətbiq olunur. Analitika, datanı proses eləməkdə və s. Söhbət onda ki, o AI-nin inteqrasiyası arxasıca nə qədər əlavə software engineering, yəni proqram təminatları tələb edir. Olan proqram təminatlarının inkişafı və yeni növ proqram təminatları. Məsələn, xüsusi platformalar ki, insan girib vizual AI agentlərini qura bilsin, API-lərini birləşdirə bilsin və bunun üçün tam yeni texnologiya, bulut texnologiyalarına ehtiyac olur və bütün sferada olan, programming sferasında olan, bura mobil app da lazım olur, bura frontend də, backend də, DevOps da, hər bir istiqamətdə lazım olur. Data analitikadan tutmuş digər sektorlara. Yəni, bu AI özü-özünə cücərmir. Yəni, bu sistemləri support eləmək üçün daha çox software engineeringə tələbat artır. Düzdürmü? Və ikinci bir xüsusiyyət. AI onsuz da bu ChatGPT olmamışdan qabaq da var idi. AI sisteminə kifayət qədər də ciddi işlər görürdülər. Sadəcə o background da gedirdi. Məsələn, biz YouTube-a girəndə rekomendasiya listə çıxan olan məsələn, videolar və yaxud Google-da axtarışımıza görə personalizasiyalar, düzdürmü? Amma onlar o AI sistemindən biz danışıq formasında və yaxud yazı formasında əlaqəyə girə bilmirdik. Bugünkü gün generativ AI bizə icazə verir ki, ortaya chatbotları atanda artıq backend sistemlərindən tam rahat biz məsələn, siz ChatGPT-yə sadəcə tekst yazırsınız, arxada nə qədər serverlərdə proseslər gedir, düzdürmü? Bu avtomatik baş verir. Elə bir ki, bir interfeys var ki, bizi real software-yə daha danışıq və insan danışıq səviyyəsində daha yaxın edir. Bu da inteqrasiya məsələlərini çoxaldır, tələbatı çoxaldır. İnteqrasiyada bütün domeində software engineeringi özündə gətirir. Xeyr, əsasən softwaredir, amma tam da software deyil. Deyəcəm hansı işlər yəni. Məsələn, AI kurasiyalar texniki deyil. Sadəcə AI öyrədirsiniz, uşağı öyrədən kimi. Məsələn, nəzarətdir, administrativ işlərdir AI ilə bağlı, raport verməkdir, dokument işləridir və s. Bunlar da AI inteqrasiyasından artıq. Mütləq deyək ki, texniki olsun. Bəli, bəli. Biraz əvvəl qeyd edərik, həm də faiz artımlarda da GPT-nin psixologiyadan da insanlar. Onda belə çıxır ki, junior developerların şeyləri daha az olacaqlar. Həm də faiz olduğu daha rahat şəkildə idarə edilir. Juniordan seniorlar keçir. İnsan tərəfdən daha tez olmalıdır. Məsuliyyət o düz qeyd edirsiniz. Burada ona növbəti slaydda gəlmək istirdim, amma toxunacağım. Ən vacib nöqtə elə odur, yeni başlayanlar üçün. Azalan rollar, avtomatlaşdırma, avtonom xidmət sistemləri və süni intellekt şablon planlaşdırmalarla hansı işlər həqiqətən də sağlanır? Bəli, bəli. Buyurun. Əsas hansı işlərə təsir edir? Bu da ekonomik forumun statistikasına görədir, araşdırmalarına görədir. Poçt xidmətləridir,
məlumat daxil etmədi. Məsələn, adətən indiyənəcən Excel-də məlumatları indi də eləyirlər onsuz da. AI süni intellekt tam inteqrasiya olunmayıb, amma olunmaq üzrədir. Dataları belə deyim, manual şəkildə hansısa dokumentə yazmaqdır, daxil etməkdir, sistemlədir, databazaya, bunlar gedəcək həqiqətən də. Bunlara ehtiyac yoxdur. Bank kassirləri. Bank kassirləri mütləq deyil ki, AI ilə əvəz olunsun. Amma onlayn bankçılıq, mobil tətbiqlər və bankomatlar onsuz da bu prosesləri avtomatik eləyir. Və üstünə də chatbot gəlsə ki, hansı ki, Azərbaycan dilində danışmaqla bizi rahat başa düşəcək, knopka basmadan o əməliyyatları avtomatik eləyəcək. Adi applicationımızda açacaq. Məsələn, tutaq ki, Leo bankı açdıq, AI inteqrasiyası var, chatbotla danışırıq ki, mən belə bir şey istəyirəm, avtomatik tranzaksiyaları eləyir. Belə. Kassirlər və bilet satıcıları nəyə görə? Çünki tutaq ki, indi olmasa da bir növbəti 2-3 ildən sonra, yəni Azərbaycan dilində kifayət qədər data versək AI-ya, nətər bir ingilis dilində o 4 danışmır, səni başa düşür hətta müəyyən səviyyədə. Həmçində biz, məsələn, kassirlər yerinə biz hələ AI sistemlərindən danışa bilərik Azərbaycan dilində. Onsuz da Azərbaycanda artıq özümüzə məxsus data centerlər qurulur, data mərkəzləri qurulur, sırf öz datamıza uyğun AI-ın kurasiyası üçün. İnzibati köməkçilik və icra katibləri. Bunlar da azalan rollar üzrədir. Azalan rollar deyəndə o demək deyil ki, bu gün sabah itəcək. Bu demək ki, azala-azala gedir. Məsələn, əvvəl 10 nəfərə ehtiyac varsa, indi bir dənə 10 nəfərə ehtiyac var koordinasiya üçün. İnkişaf edən rollar böyük data mütəxəssisləri geniş miqyasda məlumatın anlayış və geniş məlumat, belə deyim, big datalardan daha belə deyim, faydalı məlumatlar çıxarılması. Çünki AI data üzrədir. İndiki AI sistemləri hamısı nə qədər çox data, dəqiq data olsa, o qədər də yaxşı performans göstərir, o qədər də dəqiq cavab verir. Deməli, bu arxasıca qaçınılmaz olaraq ciddi şəkildə data engineering işləri gətirir. Data engineering də nədir? Maraqlanmısınızmı onu? Yəni, məlumat üzrə mühəndislik. Data engineering var, data science var. Data engineer odur ki, dataları yığır, filtr edir, müəyyən databazalarda saxlayır, müəyyən növ databazalarda belə saxlayır. Əlbəttə ki, ETL texnologiyanı, yəni də software-nə edir. Yəni də orada cloud texnologiyalar girir, DevOps girir, şəbəkəçilər gəlir ortaya. Bəli, pipeline-lar qurulur. Və onlar qurulandan sonra, əgər datalar qaydasındadırsa, növbəti iş o data üzrə science-dır. Data üzrə olan elmi araşdırmalardır. Məsələn, tutaq ki, bina az var, düzdürmü? 8 ildir işləyir. Nə qədər orada data var? Məsələn, biz o dataları yığıb, text formasında son 8 ildə onları düzgün sort eləsək, databazamızda saxlasaq, düzgün filtr eləsək, bəli, bütün parametrlərini. Biz onun üstündə neyron şəbəkələrə öyrətmə verərək ki, məsələn, hər aydan aya, ərazidən əraziyə evlərin qiymət tendensiyası nə qədər dəyişir və növbəti, bu dataya əsaslanaraq, növbəti il üçün qiymət proqnozları nə ola bilər? Bu həm data engineering işidir, həm də data science işidir. Onu yoxlamağın üsulları var. O proqnozlar necə verilir? Ona supervised learning deyirlər, sırf süni intellektdə. Bəli, bəli. Bizim köhnə işlərin şirkətdə dəmir sırasından məşğul olurdu. Qarabağa dəmir verirlər. Orada analitik gəldi, hesablar ki, növbəti illərdə nə qədər kəsr verilən bir dəmir var ki, qatlamanda və yaxud körpülərdə istifadə olunurda və hesablanıldı ki, növbəti 5 ildə getdikcə artırdı. Əksi oldu ki, proses reallıq onu göstərdi ki, ümumiyyətlə konkret körpülərin tikilməsində olsun, burada olsun, ümumiyyətlə azalma tendensiyası. Okey, orada bir neçə səbəb olur. Ya da data analitik düzgün analiz eləməyib, ya da data analitik, çox yaxşı data analitik, amma kifayət qədər datan olmayıb ki, daha yaxşı proqnoz verə bilsin. Məsələn, ola bilər ki, iqtisadi faktorları nəzərə almayıb, siyasi faktorları nəzərə almayıb. Düzdürmü? İnsan faktorları da çoxdur burada. Adətən, bəli,
necə yoxlanılır? Məsələn, bizim süni intellekt modelimiz nə dərəcədə dataya görə yaxşı proqnoz verə bilir? Məsələn, birinci il, ikinci il, üçüncü ilin datalarını verirəm. Dördüncü ilin datasını vermirəm, amma o real data məndədir və bilirəm ki, əsl evlərin qiyməti nədir. Bu dataları verirəm, neyron şəbəkələrim öyrənir, baxıram ki, proqnozu neçə faiz dəqiqliklə çıxardır. Gördüm ki, məsələn, tutaq ki, 60% xəta ilə çıxaldırsa, deməli, bu çox da mənə qane eləmir. Onda daha çox data verirəm. 4-cü ili verirəm, 5-ci ili verirəm, 6-cı, 7-ci ili, amma 8-ci ili vermirəm. Baxıram, gördüm artıq məsələn 89%-ə qalxdı. Bu kifayət qədər yaxşı proqnoz sayıla bilər. Yəni 89% ehtimal. Bəli. İndi düzdür, neyron şəbəkənin quruluşu da ola bilsin ki, datan kifayət qədər yaxşıdır, amma neyron şəbəkən optimal deyil. Hə. Hə. Əslində kifayət qədər maraqlı tasklar. Neyron şəbəkədə bilmirsən içəridə nə oyun çıxardır. Hə. Özü tapır qanun ardıcılığı. Necəsə tapır o balansı. TensorFlow ola bilər. Scikit, bir də PyTorch. Bu sistemlə məsələn, hər hansısa girişim startupının proqnozunu da verə bilər, tuta bilər, tuta bilməz. O yaradıcılığımızdan asılıdır. Yoxsa ancaq müəyyən keçmişdə olan təcrübə datalar var. Olmalıdır. Hə, onları olmalıdır. Çünki bəli, bəli. Bu yenə də texnologiya. İnsan yenə də biraz kreativ olmalı. Bunu necə yol göstərmək lazımdır. Məsələn, belə deyim də, buna kalkulyator kimi baxaq. Biz nə bilim 10 rəqəmlini 10 rəqəmliyə vura bilmirik tez zamanda. Amma istənilən ən sadə kalkulyator bütün insanları toplasaq belə onlardan sürətlə hesablayacaq. O sürətlidir, amma ağıllı deyil. Neyron şəbəkələrdə datalar arasında olan qanunardıcılıqları tapmaqda sürətlidir. Amma o demək deyil ki, onu özün dərk eləyir. Bu da bir qəliz kalkulyasiya sistemləridir, hesablama sistemləridir neyron şəbəkə, amma daha belə deyim, adaptiv. Biz ona verməyək hansı datalarda? Mən məsələn bura çirkli dataları da ata bilərəm, aldadıcı datalar. Hansı ki, onun proqnoz ehtimalını zəiflədəcək. Mən daha yaxşı datalar verə bilərəm. Və yaxud da ki, mən lazımı qədər data verməyə bilərəm. Məsələn, sən deyirsən startuplar görürsən nə dərəcədə ehtimalla tutacaq. Sən onu özün araşdırmağa başlayanda keçmişə qayıdacaqsan. Sən özün də insan gözü ilə baxıb, o dataları analiz edəcəksən ki, görəsən hansı tendensiya gedir. Hə, data poisoning. Bəli. Bəli. Bilə-bilə onu çirkləndirə də bilərik datanı. Bilə-bilə. Ona nəzarət o artıq biraz bir tərəfi data üzrə kiber təhlükəsizliyə gedir. Ona nəzarət kurasiyalar, onun üstündə kurasiya işləyənlər gedir. Məsələn, mənim adı yadımdadır. Yeni ChatGPT çıxanda Azərbaycan dilində danışanda türk dilinə axırda çevirib danışırdı. Çünki nəyə görə? Onun problemi deyil. Bizim datamızın problemidir. O girir bizim saytlarda çox vaxtı türk dilində də yazılır. Onlara görə elə bir türk dilindən bilmir ki, sərhəd hardadır, Azərbaycan dili harda başlayır, türk dili harda başlayır. Bu problem. Amma indi o problem düzəlib. Çünki o da yəqin ki, OpenAI-ın daha məxfi datalara girməyinə görədir. Çünki onlar bir neçə dəfə pozublar o qanunu. Bəli, yalnız open source datanı özü ciddi şəkildə pozublar. Bir neçə dəfə onun üçün skandal da olmuşdu. Amma mən onun tərəfindəyim, əsas odur, nəticəsi var. Çünki mən adi bəzən olur, ingiliscəsində yazıram bir şeyi, verirəm GPT Azərbaycan dilində tərcümə eləsin, Google Translate heç vaxt elə tərcümə edə bilməz. Halbuki Google Translate bir spesifik neyron şəbəkədir ki, sırf tərcümə üçün olsun. Amma generativ o qədər cool bir şeydir ki, ona tərcümə eləməyi öyrətmirlər, özü öyrənir. Özü tapır qanunardıcılıqları tərcümə edir. Deməli,
fintech, fintech nə deyərdim buna? Fintechin açılışı nə idi Azərbaycan? Financial technology, iqtisadi texnologiyalardır. Hə. Hə. Bu artmaqdadır. Data science və süni intellekt, machine learning mühəndisləri əsas alqoritmləri dizayn edənlər. Yəni data science, machine learning, AI integration injinerlər, AI inteqrasiya edənlər və AI injinerlər. Bunlar yüksək səviyyədə. Birinci dəfədir ki, görürəm AI engineering, software engineeringi keçir artıq tələbatda. O demək deyil, software engineering azalıb. Software engineering həmişə yuxarıda olub. Amma AI gəlib onu keçib. Süni intellekti inteqrasiya mühəndisləri, bu dedim. Yəni süni intellekt mühəndisləri iki yerə bölünəcək. Var süni intellektin sırf elmi hissəsindən məşğul olan, bu neyron şəbəkələr, riyazi alqoritmik modellərin üstündə işləyənlər. Bir də süni intellekti olan inteqrasiya eləmək istəyənlər. Məsələn, sən əvvəl maraqlandığın bəli. Məsələn, hazır süni intellekt modellərinin öz sistemə necə inteqrasiya eləyim? Kiber təhlükəsizliyi, yəni sürətlə artmaqdır. Çünki belə bir maraqlı bir şey var. Vibe coding olsun. Məsələn, ChatGPT-lə nə oyun çıxardıblar? Bir də maraqlı bir şey deyim. Birbaşa kiber təhlükəsizliyi problemidir. Salam Abbas. Keçə bilərsən. Məsələn, biz saytlara girəndə bəzən olur, mən robot deyiləm. Adam cringe olub qalır orada. Orada kapçalar verir, simvollar verir, biz düzgün yazmalıyıq da onu. Buna nə edir? ChatGPT-nin API-ını qoşublar buna. Və bir dənə də freelance saytın qoşublar. ChatGPT real time gedir, bir dənə freelancer tapır, ona bunun screenshotunu göndərir, 1-2 dollara ona kapçanı yazdırır, gətirir bura həll edir. Özü eləmir, özü tapmır bunu. Freelancer tapır. Freelancer elətdirir, gətirir bura və bu prosesi avtomatlaşdırırlar. Bu birbaşa kiber təhlükəsizliyi problemidir. Belə qeyri-adi, fantastik istifadə. Hə, real adamı. Və sən bilmirsən ki, ChatGPT danışıb sənə, onu sifariş verib. Hə. Təhsilə ehtiyac. İndi yavaş-yavaş gəlirik juniorlara tərəf. Bu cür sürətlə dəyişən dünyada bəllidir ki, universitetlər tez adaptasiya ola bilmir, həqiqətən də. Ona görə də fərdi təlimçilərə və korporativ təlimçilərə tələbat artır. Hal-hazırda Amazonda, Facebookda nə proseslər gedir, onu da danışacağım. Seniorlar yeni sahəyə başlayanlara daha çox kömək edirlər. Yəni, bugünkü gün senior mühəndislərin işi bir tərəfdən parçalanıb yeni başlayanları təlim etmək. Məsələn, reallıqda proqramlaşdırma üçün süni intellekti kimlər yaxşı istifadə edə bilər? Artıq təcrübəli insan da, yəni senior özü yaxşı bilir də bunu necə istifadə. Bəli. Məsələn, yeni başlayan junior ölçə bilmir, kod nə qədər effektivdir, securedur, eləyə bilər və yaxud da ki, bu kod özü-özündə yaxşıdır, amma mənim proyektim üçün yaxşı deyil. Müxtəlif baxış nöqtələri olmur juniorda. Çünki təcrübəsi yoxdur. Bugünkü gün Amazon və Facebook biraz juniorların işə qəbulunu azaldıb, daha çox nəyə fokuslanırlar? Çünki əgər bir eksperimentaldır, sırf eksperimentaldır. Və onlar birinci o nəticəyə gəlməsi, daxildə olan komanda, artıq peşəkar komandamız AI ilə istifadə edərək neçə faiz produktivliyini yuxarı qaldıra bilir. Və nəticələr çox yaxşıdır, 20-30%-əcəndir. İndi sektordan asılı olaraq. Və artıq juniorları filtr edirlər. Juniorlar başa düşürlər ki, əvvəl məsələn juniorlar kim sayılırdı? Sırf mütləq deyil ki, junior proqramlaşdırmanı dərin bilsin. Sadəcə coding skilli, HTML, CSS, JavaScript yaza bilirsə frontend və yaxud backenddə şablon növlü işləri görə bilirsə, o artıq junior kimi baxırlar. Bəli. Yəni junior proqramçı olmalı idi, mütləq deyilən anlayışı yox idi əvvəl. Amma midə seniora qalxırsa mütləq proqramçı olmalıdır. Düzdürmü? İndi isə
Əgər kod generasiyası şablon işləri əvvəl juniorlar görürsə, indi daha çox faizin bunun AI sistemləri görürsə və hansı ki AI sistemlərlə juniorlar da işləyə bilmir, çünki o qədər təcrübəsi yoxdur, düzgün audit eləsin yazılan kodu. Yenə də seniorların üstünə düşür. Gəlir artıq burada nə? Juniorlar artıq proqramçı kimi başlamalıdır birbaşa. Problem ondadır. Bugünkü gün Azərbaycanda belə heç vaxt alqoritm testi eləməyən şirkətlər ancaq alqoritm testləri eləyirlər. Real mühəndislik bacarıqlarını yoxlayırlar. Yəni, sırf mən coding bacarıqlarım var deyəndə gedə bilmirəm artıq. Nəyə görə? Əgər sən sırf codinglə gəlsənsə, mən peşəkarım, mən seniorumsa GPT-lə səni dəfələrcə qabaqlayacam o şeydə. Anderson eşitmişsiniz də yəqin ki. Anderson bir gün treyningdə belə artıq sırf mühəndis kimi yetişdirir. Sistem dizaynı öyrədir, alqoritm üzrə tasklar verir, mühəndislik bacarıqlarını artırırlar. Sonra laboratoriyaya gəlir. Laboratoriyada artıq sıfırdan mini layihə qurmağı öyrədirlər. Frameworksuz layihə qurmağı öyrədirlər. Sonra öz layihələrinə daxil edirlər. Bir inkubasiya var artıq. Bugünkü gün nə olub? Junior birbaşa gəlmir. Junior bir inkubasiya nöqtəsindən keçir. O inkubasiya nöqtəsi nədir? Seniorların onlara təlim verməyi. Mühəndislik bacarıqlarına görə işə götürülməyi və üstəlik də seniorların onları sırf ciddi şəkildə təlim etməyi. Onboarding belə deyim. Yəni belə olur da, bunları iş sahəsində daha ciddi inteqrasiya edirlər, hansısa trener edirlər. Bəli, bəli. Yəni model dəyişib. Yəni juniorlar az işə götürülür deyil. Şirkətlər özü də bu dəqiqə elə tam qərara gəlməyib ki, juniorları nətər treyn edək. Ona görə də təhsil sektorunda fərdi təlimçilərə və korporativ təlimçilərə tələbat artır. Universitetə güvənə bilmirlər, çünki universitetdə bürokratiya çoxdur, tez adaptasiya ola bilmir yeni dünyaya. Amma fərdi təlimçilərdir və yaxud şirkət öz daxilində özü. Məsələn, Anderson öz üzərinə götürüb juniorları yetişdirmək. Hə, bu universitetə sayılır. Başqa suallarınız juniorlar barədə? Ya juniorlardan sadəcə proqramçı olmaq tələb olunur. Onda bir belə bir şey var da, məsələn, freelance işlər bildiyin qədərilə hansı bir əvvəldə developerlar hansı işlər götürürlər. Yəni bu artıq demək olar ki, yox olacaq qədər. Çünki məsələn Lovable-dur, Cursor-dur falan da. Məsələn bir biznes var, ona landing page yazılmalıdır. Onu açıq olaq bir çoxluqdan yaxşı edir. Yəni orada artıq daha çox böyük şirkətlərdə işləməyə çalışır. Freelance işləmək olar. Belə daha çox vurğulamaq olar. Freelance işlərdə də rutin işlər çoxdur. Təkrar növlü işlər çoxdur. O təkrar növlü işlər AI ilə avtomatlaşdığı, produktivliyi artdıqca qalır ancaq belə deyim də qaymaqlı işlər. Düzdürmü? Freelance-da da qaymaqlı işlər. Yəni yenə də təmiz mühəndisliyə ehtiyac qalır. Həmçində böyük şirkətdə əslində süni intellekt olmamışdan qabaq da elə idi. Məsələn, mənim vaxtımda mən PHP ilə, yəni professional karyerama PHP ilə, amma özüm C++ ilə öyrənmişdim hobbi kimi. PHP enterprise produktlar üçün deyil, nəhəng produktlar. O vaxtı özəl bizneslər idi, hərəsi öz daxili, öz sistemini yığırdı. Sonradan məsələn Twix çıxdı, WordPress inkişaf elədi, bir gün Bubble çıxıb. Hə, yəni adi xırda bir blog istəyirəmsə, mən niyə durub 4-5 dənə PHP developer tutmalıyım ki, elə bir dənə WordPress-də hazır şablonla eləyirəm də və Liboy AI-dan da qəşəng eləyir onu. Çünki orada tam dəyir hər şeyi. Hə, təsdiqlənmiş və konkret formulalarla gedən bir sistemdir. Bubble özü, məsələn, no-code, biz no-code yox. Yəni belə şeylər qalxdıqca fikir verin, işlər hara shift olundu? Nəhəng şirkətlərə, bank sistemlərinə, yəni enterprise produktlarda qaldı iş ancaq. Yəni xırda işlər getdi. Yəni bu AI daha sürətli olur, daha çox bacarığa, yəni daha real bacarığa ehtiyac olur. İstənilən növ sektor təkcə proqramlaşdırmaya aid deyil. O sektor oturuşursa, o sektor quran insanlar əsl mühəndislərdir. O sektor qurulandan sonra orada şablon işləri görmək üçün də digər insanlar lazımdır. Düzdürmü? Həmçinin də o proqramlaşdırmada da olub. Ona görə əvvəl biraz koder proqramçı
ayrılması var idi. Coder kim sayılır, proqramçı kim sayılır. Amma bugünkü gün həmən o coder, şablon görən işlərə ehtiyac həqiqətən də ciddi şəkildə azalıb. Mən bir şey maraqlı, məsələn, bütün elə şirkətlərin CEO-ları kodlaşmaya elə nəfəsin deyirlər ki, bu çox bərabər bir şeydir. Yəni hamısının dediyi bir açıq var da, kodlaşma eləmək yoxdur. Bilirəm, mən fikir gəlmir əslində belə olanda. Məsələn, bu Ona qayıdacağam mən. O çox vacib nöqtədir. Amma onların bir tərəfi ilə razıyam ki, bax Linux-un Git-in yaradıcısı deyib coding ən dəyərli bacarıq olacaq yaxın illərdə. Düzdürmü? Onu fikir versən kimlər deyir? AI startupların başında duran adamlar. Çünki onları o sərf edir. Onlar onu hype-da saxlayır. Olmasa pul. Yox, texniki bilikləri də var. Yatırım üçün. Məsələn, bir də insanlar, bilirəm ki, auditoriyada da çoxsu onu səhv edir. Siz ümumiyyətlə AI barədə real məlumatlar istəyirsinizsə, Sam Altman'dır, Elon Musk'dır, bunlar qulaq asası ən axırıncı adamlardır. Bunların yalan danışmaq üçün milyonca səbəbi var. Onlar AI elm adamları deyirlər, o sektorlarda heç bir açılışı olmayıb. Onlar şirkət müdürləridirlər, okey, onu başa düşdük. Yan LeCun'dur, Jeffrey Hilton'dur, AI-ın ataları var, alimləri. Və bunlar hamısı deyir ki, LLM sistemlər prosta şablon tapma sistemləridir. Və burada real intellekt yoxdur və bunların limiti çoxdandan bizə bəllidir. Bunlar tam əksini deyir. Okey, sənayəni dəyişmək səviyyəsində kifayət qədər güclüdür. Amma o demək deyil ki, bu insanı əvəz edəcək. Hər hansı. Sadəcə növbəti növ avtomatlaşdırılmadır. Bəli. Mən onu əvvəlki seminarda görürəm, bir də riyazi model var. O riyazi model konkret göstərir ki, bunların limiti nədir. Və onu DeepMind'in komandası tapır. Başqası da var, ondan sonra. Yəni bu öz-özünə inkişaf edir. Yox. Datasız bir addım da qabağı irəliyə bilmir. Bugünkü gün məsələn böyük dil modellərini GitHub kodlardan kəsək, olan kodlarla işləsinlər, yeni heç nə verə bilən deyil sizə. O nə edir? Məsələn, LLM sistemi nə edir? Baxır, məsələn, sənin koduna, bir ortalıqlı qanunardıcılıq tapır kod stilində və mənə onu verir. Bu da gözəl bir şeydir. Mən durub bir hamısının koduna baxmıram, yaxşı kod yarar, LLM-dən faydalanıram. Bu nəhəng özündə data daşıyıcısıdır. Yox, AI agentlər növbəti mərhələ deyil. AI agentlər eyni böyük dil modelləridir. Sadəcə spesiallaşmış dil modelləridir. Məsələn, tutaq ki, mən Telegram botuma qoşa bilərəm, oradakı tələbələrimlə danışıqlarımı analiz edə bilər və şablon suallara şablon cavabları avtomatik verə bilər. Database. Məsələn, LLM sistemi Llama-da Facebook'un var. Mən kompüterimdə də run edə bilərəm onu. Sırf kompüterimdə balaca modellərin. LLM həqiqətən möhtəşəm bir şeydir. Böyük dil modelləri, elə bu sistem, böyük dil modelləri. ChatGPT də, onlar hamısının arxasında. LLM neyron şəbəkə növüdür. Yeni növ neyron şəbəkədir. Daha adaptiv, daha sürətli, daha çox qanunardıcılıq öyrənə bilən bir neyron şəbəkə modelidir. Nə deyəcəkdim? O artıq yeni açılışlar tələb edir süni intellekt sferasında, hansı ki, böyük dil modellərinə adiyyəti olan deyil. O açılışlarda həmişə real insan intellekti necə işləyirsə onu başa düşməklə baş verir. Biz hələ milçəyə başa düşməmişik, onu deyim. Bir də nəyə deyəcəkdim? LLM modelləri bəzən insanı rahatça aldada bilər ki, bunlarda intellekt var. O intellekt bir zərrə də olsa yoxdur. İnsanı aldadan nədir orada? Bütün dataya malikdirlər, generativ xüsusiyyəti var və insana elə təəssürat verir ki, bu başa düşür. Bunun ağlı var. Amma o modellər backgroundda necə işləyirsə, elm adamları çoxdan araşdırma edir və çox rahatca da onları çaşdıra bilirlər.
Çox rahat. Adi primitiv misallarda belə. Məsələn, rəqəmləri vurmaqda yaxşı deyil. Niyə? Siz rəqəm vurmağı versəniz, arxada kalkulyator istifadə edəcək. Özü də deyir onu. Çünki özü vura bilmir. O rəqəmə bilsiz necə baxır? Əgər filankəs belə bir tekst yazıbsa, başqa yerdə bunun cavabı bu olmuşdu. Digər yerdə bunun cavabı 299 olmuşdu. O başa düşmür. O deyəcək, ehtimalla bəlkə bu dəfə 9 seçim. Ehtimalla başa düşmür. Bəli. O səhv cavablar hələ biz adi danışıqda görürük. Onlar real layihə quranda inana bilməzsiniz nə qədər səhv verirsiniz. Özü də hələ belə deyim, gözə görünməz səhvlər verir ki, mən layihəni sıfırdan qursaydım, ondan daha az vaxt və enerji itirərdim. Bir şey ki, onun kodu tam ona hələ həvalə eləyəndə, axırda hələ qəliz qanunardıcılıqlara gəlsən, başa düşmürsən ki, burada nə baş verdi, nə səhv getdi. Çox çətindir süni intellektlə hissə olsa belə proyektin real hissələrini yığmaq. Ona görə Facebook'da, Amazon'da böyük şirkətlər gecə-gündüz boş yerə test aparmırlar bunun üstündə. Nə dərəcədə effektiv ola bilər və harda buna sərhəd qoymalıyıq, harda daha çox kömək ola bilər. Facebook, Amazon, bütün nəhəng şirkətlər bu testləri aparırlar. Məsələn, Microsoft öz daxili testini aparır, seniorlarla, təcrübəli proqramçılarla. Məsələn, proqramlaşdırmanın sektorundan da asılı. Məsələn, frontenddə daha çox kod generasiya edir, daha yaxşı. Çünki daha çox informasiya var və daha sadə structure, ən azı dizayn tərəfi. Məsələn, tutaq ki, C++-da kod generasiya etmək, yəni real layihə üçün mümkünsüzdür. Çünki C++-da hər bir kod background prosesi başa düşməyə tələb edir. Onu el-elən başa düşə bilmir. Və heç bir data da kömək edə bilmir ona. Məsələn, game developmentdə, oyun proqramlaşdırmasında qrafikanı generasiya edə bilir, qrafik kodları. Amma qrafikanın bir-birinə nə tər əlaqəyə girəcək, artıq fizikanı başa düşmək lazım. O da onu heç bir səviyyədə başa düşmür. Hal-hazırda ən çox tələb olunan bacarıqlar nədir? AI, süni intellektin inteqrasiyası, bayaq dediyim və süni intellekt mühəndisliyi bacarığı. Süni intellekt mühəndisliyi də kimlərdir? Onlar iki şeyi tələb edir. Bir tətbiqi riyaziyyatı bilmək, bir də ki, proqramlaşdırmanı bilmək. AI inteqrasiya isə proqramlaşdırmanı bilmək bəsdir. Çünki proqramlaşdırmanı bilirsən, sonrası texnologiyalardan baş çıxırsan və AI-yı API-larla və yaxud digər platformalarla inteqrasiya edirsən. Mən bir dəfə Google istifadə edirəm və Next.js-dən. Hansı ki, məsələn, GitHub account-unda postlarla ona özel dokumentasiya generasiya edirdi. Elə bir şey qurmuşdur. İstədiyin kimi yaradıcılıq, yəni sən nə qədər məsələn rutin işin ola bilər ki, mən Excel-dən götürürəm, məsələn ofis işində işləyirəm, Excel-dən bunu götürürəm, bura atıram, e-maili sonra ona yazıram, amma bu prosesi AI agentlərlə tam avtomatlaşdıra bilərəm. Big data və data engineering, bunu dedim. Yəni bunlar hamısı AI bütün sistem big data üzrə qurulub. Software engineering, onun bütün aspektləri qeyd eləmişəm. Yəni bu işlər hamısı software mühəndisliyində olan bütün qalan işləri özündən dartır. Və kiber təhlükəsizlik. Kiber təhlükəsizlik onsuz da yüksək tələbatda idi. Bugünkü gün AI sisteminə AI oriented kiber təhlükəsizliyi daha da çıxıb. Buna da yüksək ehtiyac var. Bayaq dediyim adi captcha söhbəti. Freelancer tutur, oradan yazır. Keçək növbəti sual. Kodlaşdırma öyrənməyə dəyərmi? Kodlaşdırma, belə deyim, biz riyaziyyatçı olmasaq da, riyaziyyatı müəyyən səviyyədə bilməliyik. Düzdürmü? Depozitimizi hesablaya bilərik, alış-verişimizi, müəyyən səviyyədə bilməliyik riyaziyyatı, məktəb riyaziyyatını. Kodlaşdırma da onlardan biri olur artıq. Kodlaşdırma əvvəlki qədər çox istifadə olunmayacaq. Amma hər bir AI ilə işləyən insan, AI ilə nəyəsə avtomatlaşdırmaq istəyən insan
və yaxud inteqrasiya eləmək istəyən insan kodlaşdırmanı müəyyən səviyyədə bilməli olacaq. Çünki adi xırda detal çıxır ki, kodla onu həll edə bilərsən və bir dənə o koda görə senior proqramçı gətirəsi deyilsən. Necə ki, mən hər dəfə girib marketdən alış-veriş eləyəndə çıxarış qaydanda mən professional riyaziyyatçı gətirməli deyirəm ki, o durub onu hesablasın. Kodlaşdırma əksinə çox dəyərli bir bacarıq olacaq. Çünki bir gün, belə deyim, bir dənə hayf var, yalan var ortada ki, kodlaşdırmaya ehtiyac yoxdur. Nə qədər insan ona görə başlamaq istəyənlər kodlaşdırmaya hələ ki saxlayıb. Amma tam əksidir. Sən kodla işləyən sistemləri daha geniş şəkildə istifadə edəcəksənsə, deməli koddan baş çıxartmalısan müəyyən səviyyədə. Mən demirəm senior səviyyəsində baş çıxarmalısın. Amma bir universal JavaScript bilməli olacaqsan. İnteqrasiya eləmək üçün nə isə və yaxud audit eləmək üçün nə isə. Koda vaxt itirilmə azalacaq. Amma kodu bilməli olan insanların sayı artacaq. Fərq ondadır. Bu arada dən yeni layihəmiz olacaq. Rəqəmsal marketingdə bu Elevlabs olsun, N8N olsun. Yəni bir videonu necə səsləndirib fazla bir versiya satmaq üçün. Rəqəmsal marketing olacaq bir kanal. Özü kralı, basılması, özü yoxdur. Əsası inteqrasiya, bütün API-lərin quraşdırılması, onun yüngül JavaScript dərsləri, yəni artıq rəqəmsal marketing olur belə JavaScript öyrəncəyə. Yəni tək proqramistlərdir. Çünki onlar da sabah inteqrasiyada başları çıxmalı, müəyyən şəbəkə modifikasiya olunmalı. Və 3-4 dənə AI-ı necə bir yerdə işlətmək olar. Məsələn, bizim üçün, mən özüm də öyrənəm, onlar çox maraqlıdır. 4-5 dənə, 3-4 dənə AI necə bir yerdə bir produkt hazırlaya bilər. Məsələn, 3-4 nəfərlik komandasın bir nəfər necə həm səsləndirə bilər, video hazırlaya bilər, kontent yaza bilər və bunu avtomatik olaraq reklama vurup chatbot hazırlaya bilər. Yəni bunun hamısını bir nəfər edəcək və onun içində yüngül JavaScript-i və AI inteqrasiya bilmə bəşəcək. Hə, görün indi real nümunə. Bəli. Baxın, ikinci punktda nə qeyd etmişəm? AI kodu insan nümunələri üzərində qurulub və insanların nəzərdən keçirilməsinə ehtiyac duyur. Yəni, o istənilən kod generasiyası insanın real kod nümunələri üstündə qurulub. Və o bizə geriyə kod generasiyası verirsə özündən, sən yenə də koding bacarığın olmalıdır ki, sən onu düzgün audit edə biləsən. Yəni, qaçılmazdır. Düzgün səmərəli, təhlükəsiz kodu yazmaq bacarığı kritik olaraq qalır. Artıq bu senior, bu peşəkar proqramçılara aid olacaq. Niyə proqramçılara tələbat artır? Süni intellekt konseptual deyil, yəni intellekt deyil. Ehtimala əsaslanır, mövcud kodlara əsaslanır. İnsan girişi olmadan yeni paradigmalar həqiqətən başa düşmək mümkün deyil. Yəni, təsəvvür edin, proqramçılar daha proqram yazmır. Süni intellekt indi olan proqram kodlarından başqa heç bir data daha almır. Düzdürmü? Nə qədər yeni layihə verə bilər? Hamısı bootstrap template olur. Hə, o demək ki, mən yeni layihə yaradım. Hər bir layihə unikaldır, özünə məxsus challenge-ları var, problemləri var. Mən AI yeni kod verməsəm, onu heç vaxt generativ də verə bilən deyir mənə. O demək ki, proqram kodları həmişə yazılmalıdır. Yalnız, amma super tərəfi nədir? Elə ki, biz yeni layihə qurduq. Məsələn, fintech üçün yeni layihələr qurduq və axırda o fintech layihələrini birləşdirən şablon tərəfləri varsa, təkrar növlü taskları, biz AI-yə verə bilərik ki, onu avtomatlaşdırsın, onu öyrənsin, ona bənzər şeyləri bizə həmişə generativ daha rahat versin. Belə. İndi yeni kodlar yazabilir. Yəni yeni işçi kodlar. Yaradıcılığı böyle başa düşdük ki, son intellektin yoxdur. Yoxdur. Onda freelanslar məsələn çıxaran zamanlar ki, istəyir ki, bir tələbətə aid bir nağıl deyək. Onu bəs yaradıcılıqla yaratmaq, hardansa götürür, dataları birləşdirir, oradan nəsə bir şey ortaya çıxardır. Baxın, indi dediyim onu daha yaxşı izah eləyəcək. Təməldə onlar necə işləyir? Mən deyirəm, bəli,
sən ardınca da nöqtələr qoyuram. Düzdürmü? Sən necəsən deyə bilərəm. Sən buradasanmı deyə bilərəm. Artıq söz ehtimalları gəlir də. O bunları analiz edir və əvvəlki tekst analizlərinə görə deyib, böyük ehtimalla Azərbaycan dilində N simvolu gələcək, sonra Ə deyilən simvol gələcək, sonra C deyilən simvol gələcək. Sonra məsələn, çaşıb bura T da yaza bilər. Məsələn, tutaq ki, 20% ehtimal var ki, T da yazsın. Yəni, hər simvolu ehtimalla o predikt edir. Təsəvvür sən dünyaya belə yanaşırsan. Nəyə başa düşə bilərsən? Çox az sayı. Hə. Düzdür, bundan əlavə də kateqoriyalaşdırma var. Süni intellekti, LLM modeli. Məsələn, tutaq ki, mən Azərbaycan dilində yazdımsa, bu gedib Çin dilinə dəyəsi deyil də kateqoriyası. Gedib Azərbaycan dili və Azərbaycan dilində tapılan dataya əsaslanaraq, onun üstündə olan ehtimal ardıcılıqları olaraq gətirib bizə burada nəsə qoyacaq. Və ona görə də mən tutaq ki, 19 vurulsun, nə bilim, 1991 deyəndə rəqəmləri başa düşmür ümumiyyətlə. Rəqəm nəsə bilmir, sıfır nəsə bilmir. O buna yəni tekst kimi baxır. O deyir ki, əgər 2 dənə vurma belə bir şey varsa, böyük ehtimalla növbəti məsələn 80% ehtimalla burada bərabər deyilən simvolu olacaq. Yəni burada nəsə intellekt görürsən. Yəni necə kalkulyatorlar bizi vaxtıyla rahat aldada bilərdi ki, yəni böyük rəqəmləri bir-birinə vurur. O demək ki, kalkulyatorlar riyaziyyatçıları əvəz edir. Həmçinin də burada eyni söhbətdir. Yox, belə deyim. Data analitik ChatGPT-dən qəşəng fikirlər götürür. Məsələn, baxır ki, ChatGPT o qədər kolossal biliyi bir dənə gətirib ortaya qoyanda özü oradan nə götürə bilər? Məsələn, ChatGPT olmayanda da data analitik girib bir-bir o resurslara baxıb, özü oxub, daha çox vaxt və enerji sərf eləməyə nə edəcəkdi onu? İndi isə bir dənə interfeyslə edir onu. Belə. Hətta məsələn, ChatGPT-yə mən bəzən nə edirəm? Alqoritmlə. Görəm ki, ən optimal həlli vermir. Deyirəm ki, bütün mümkün olan variantları mənə say. O bilmir ən yaxşı variant hansıdır. Bir də gördüm, bu daha ağla batan variantdır. Bunu bir dənə yoxlamağa dəyər. Amma özündən soruşanda ki, hansı variant yaxşıdır? Ən axmaq variantı deyir bəzən. Başa düşmür axı. İnternetdən datadır, götürüb gətirdi. Bu saytda buna icazə verirlər. Məsələn, gəlin informasiyanı götürür, Programda biraz kalmalar olmuştu. Ona bir 15 dakika 20 dakika aktarır. Belə deyim, o artıq yenə də cyber security söhbətləridir. Texniki yox, qeyri-texniki tərəf. Yəni, etik tərəflərdə, məsələn, AI datanı haracan qurdalaya bilər, haracan icazə verə bilərik. Məsələn, OpenAI çox vaxt o rejim olmayıb o. İndi bilmirəm, edirlərsə yoxsa yox. Amma kodları araşdırmaqları, GitHub-da olan bütün o məxfi kodları belə araşdırmağı o yaxşı bir şeydir, qanun pozuntusu olsa da. Çünki nəticə verdi ən az. Bugünkü gün HTML, CSS heç kim sıfırdan oturub yazmır. Kimsə məsələn şəxsi kodu, yəni şəxsi kim başına bir şey. Şəxsi kodlara da girib. Yalnız rutin tapşırıqları avtomatlaşdırır. Bir dəyi bunu bilirik. Və dəyərli iş üçün azad edir. Real dünya. Facebook və Amazon generativ AI-dan 20-30%-əcən məhsuldarlığı qaldıra bilib developmentində. 2030-cu ilə qədər süni intellekt bütün təkrarlanan tapşırıqları 50%-nin öhdəsindən gələ bilər. Yaxşı proqnozlarımıza görə. Süni intellekt indiyənəcə mövcud olan frameworklar, kitabxanalar və alətlər kimi avtomatlaşdırılma dalğasının növbəti mərhələsidir. Amma
süni intellektin, bugünkü süni intellekt LLM modellərin əvvəlki avtomatlaşdırma proseslərindən fərqi ondadır ki, bu daha qıvraqdır, çox yerdə tətbiq oluna bilir. Buna at, məsələn, Telegramın chatbotunu ona görə öyrənib nəsə eləyəcək. Buna at, tərcümə taskı ver, Google Translate-dən daha yaxşı tərcümə eləyəcək. Yəni, çox adaptiv bir sistemdir. Və deyərdim ki, xüsusilə belə deyim də, o xüsusiyyəti onun növbəti sənaye belə deyim, çevrilişinə gətirib çıxardır artıq. Hər yerdə tətbiq oluna bilməsi. Əvvəl spesiallaşmış idi neyron şəbəkələr. Məsələn, şahmat oynayan neyron şəbəkə ayrı, tərcümə edən neyron şəbəkə ayrı, nə bilim. Hə, small language, specialized neural networks deyirlər ona. Amma LLM-in xüsusiyyəti ondadır ki, bu şəkili belə generasiya edir. Şəkili belə necə generasiya edir? Çünki biz istənilən şəkilə tekst formatında baxa bilərik. Hə, tekst formatında baxa bilərsən, növbəti şəklin qradiyentin tekst formatında da predikt edir. Şəkilləri də elə generasiya edir. Yəni, super bir sistemdir reallıqda. Baxın, sizə bir şey. OpenAI heç bir süni intellekt startapı süni intellekt elmində yeni heç nə gətirməyib. OpenAI heç bir açılış eləməyib. LLM sistemləri köhnə, belə deyim, bir professorun işi olub. Bir məqaləsi olub. Yadımdan çıxıb o professorun adı. Hələ biz bilmirik o məqalələrdə nə qədər LLM-dən də güclü sistemlər ola bilər. Alan Turing binövrəsini qoyanlardan biri olub, amma əsas o neyron şəbəkələr səhv eləmirəmsə 80-cı illərdə başlayıb o formalaşmağa o ideyalar. Tam formalaşıb 90-cı illərdə. Amma o vaxtda kompüterlər çox zəif idi, yəni neyron şəbəkəni normal işlədə bilmirdi. Hə. Yəni LLM sistemi 2005-dən qabaq var, səhv eləmirəmsə. O paper, bu məqalə var. Sadəcə OpenAI onu real test eləyib. Həqiqətən real test eləyib. Nəhəng kompüterlərlə, nəhəng datalarla və s. Bu dediyim artıq yeganə fərq ondadır ki, o daha çox sahəyə tətbiq oluna bilir. Ümumi nəticələr nədir? Yəni karyera baxımından deyərdim bu daha çox. Yəni problem həll etmə qabiliyyətlərinizi çoxaldın. Ümumiyyətlə bu sadəcə dediyim mühəndislik qabiliyyətləridir. Mühəndislik qabiliyyətlərində digital aləmdə proqramlaşdırma da riyaziyyat ola bilər. Bunlar ikisi də əsas. Süni intellektin əvəzləyə bilmədiyi bacarıqlar, məsələn, sistem düşüncəsi, ümumiyyətlə kolossal olaraq başa düşmək ki, proyekt nədir, insanlar nədir? Yəni insan olmalısan onu sadəcə başa düşmək üçün. Arxitektura qurmaq. Yəni mən sistemi necə quram? Bu artıq arxitektura bacarığıdır, mühəndislik bacarıqlarıdır, proqramlaşdırma və riyazi bacarıqlardır. Ümumiyyətlə kod eləyib bir müvəqqəti olan səhv bir sektor idi. Elə bil ki, seniorlar koding işin juniorların üstünə atırdı da, bir manual darıxdırıcı işləri eləsinlər. Bugünkü gün o iş qaldırılır deyənə aradan, juniorların artıq proqramçı kimi başlamamaq ehtimalı yoxdur. Yəni, həqiqətən də düşünməyə xoşlayan insanlar üçün bu yaxşı xəbərdir. Hə. Əlbəttə ki, sən level up edəndə, sən proyekti öz üzərinə götürə bilməlisən, proyektdə vacib rol oynamaq istəyirsənsə, sən proqramçı olmalısan. Yəni, davamlı öyrənmək sizin ən güclü üstünlüyünüzdür. Davamlı öyrənmək də pis, əziyyətli bir şey deyil. Riyazi biliklər deyən nələr nəzərdə tutulur? Məsələn, tutaq ki, proqramı alqoritmlər edirsiniz də. Alqoritmlər özü bir riyaziyyat növüdür. Diskret riyaziyyatın qollarından biridir. Məntiqi riyaziyyat, məsələn, rəqəmlər arası əlaqələri tapmaq. Bu da riyazi bir şeydir. Ali riyaziyyat trigonometriya artıq sizə. Məsələn, trigonometriya sizə nə vaxt lazım olar? Adi proqramlaşdırma. Məsələn, oyun proqramlaşdırırsa, əlbəttə ki, trigonometriyada, diferensial təhlillərdə hamısı lazımdır orada. Proqramda gördüm. Gəlsə 6 mənə adlanması 2014-dən bəri başlayıb. Və 2 milyard dollar tutulur.
2 yaş nəyə xərclənir oyunlarda onun? Necə oldu? Tədbiqi riyaziyyatçılara, araşdırmacılara. Onlar deyildilər ki, orada Gəl belə deyim də. o qədər tutmaz. Və bir dənə topdur, düzdürmü? Topu simulyasiya edirəm qrafikada. Yerə dəyib qalxmalıdır. Mən yaxşı tədbiqi riyaziyyatçıyam, bunun modelini qururam, yaxşı proqramçıyam, modelini qururam, simulyasiya edirəm. Amma güclü kompüterdə belə bu qrafika ilişir. Sonra araşdırırlar ki, bunu nə tər optimallaşdırmalı, qrafika daha az hesablama aparsın. Gəlirlər fantastik nəzəri riyaziyyat problemlərinə çıxırlar. Computational geometry problemlərinə, nə bilim, computer graphics problemlərinə və yaxud da ki, ola bilsin ki, riyaziyyatda deyil həlli hardware-də. Məsələn, tutaq ki, prosesorun növünü dəyişməlidirlər onun üçün və s. Sonra dizayn tərəfi, ssenariya tərəfi. O, kinodan çəkmək dəfələrcə ağırdır onun ssenariyasını. Gör, nə qədər ssenariyalar var orada. Onun testi, oyunun testi, hər yerdə bug çıxa bilir. Bugsız oyun hələ görmədim. Hər yerdə bir dənə xəta olur. Amma nə qədər az olmalıdır. Məsələn, FIFA oyunu çıxanda o vaxt yadımdaydı ki, başları o qədər qarşı olub ki, tez vaxtında buraxmağa. Hər şeyi hazırlayıb, bir dənə topu yaddan çıxardıblar axı. Axırıncı gün top yaddan çıxdı. Bir ay sonra topu hazırlayıblar. Həqiqətən bu olan bir şeydir. Yəni, bu ən belə güclü şirkətlərdən biri olub da. O dokumentariyası da var. Mən National Geographic-dan baxmışdım. FIFA 2012. Maraqlı. Hə. Gel al diye. 2 yaş xərclənməyi. Yox, xərcləri çoxdur. Ben biraz eleştirdim, oğlan sormuştu, o firma nedir, orada